Birləşmiş Millətlər Təşkilatı Baş Assambleyasının 1972-ci il 15 dekabr tarixli qərarına əsasən iyun ayının 5-i Ümumdünya Ətraf Mühitin Mühafizəsi Günü elan edilmişdir. Bugün dünyanın bir çox ölkələrində olduğu kimi Azərbaycanda da hər il qeyd olunur. Azərbaycanda ətraf mühitin mühafizəsi və ekoloji problemlərin həlli ümumili liderimiz Heydər Əliyevin adı ilə bağlıdır. Dahi şəxsiyyətin ölkəmizə rəhbərliyinin birinci dövründə bu istiqamətdə kompleks tədbirlər həyata keçirilmiş. Respublikamızın bütün bölgələrində yaşıllaşdırma işləri geniş vüsət almışdır. Müstəqillik illərində də ümumili liderimizin təşəbbüsü ilə ekoloji siyasət uğurla davam etdirilmiş, 100 min hektarlarla yeni yaşıllıq zolaqları salınmış. Bu sahədə zəngin qanunvericilik bazası yaradılmışdır. Ekoloji təhlükəsizlik haqqında, ətraf mühitin mühafizəsi haqqında, xüsusi mühafizə olunan təbiət əraziləri və obyektləri haqqında Azərbaycan Respublikasının qanunları da təbiətin qorunması, ekoloji mühitin saflaşdırılması baxımından mühüm əhəmiyyət kəsb edir. Ulu öndərimiz tərəfindən müəyyənləşdirilmiş ekoloji siyasət bugün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Ölkə başçısının rəhbərliyi ilə Azərbaycanda ekoloji məsələlərə dair müşavirələrin keçirilməsi, beynəlxalq ekologiya sərgilərinin təşkil olunması bu sahəyə göstərilən diqqətin real ifadəsidir.